Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi öten gün Xan kəndindəki ermeni separatçı törtöküntüləri Azərbaycana karşı kanunsuz aksiyaya başlayıblar. Separatçılar Xan kəndinin mərkəzindən Xocalı aeroportuna Rus sülh məramlı komandanlığının müvəqqəti qərargahı önünə də yürüş ediblər. Xocalı aeroportu önündə aksiyadan yayılan kadrlarda bir məqam xüsusilə diqqət çəkib. Belə ki, video kadrlardan aydın görünür ki, ərazidə Rusiya bayrağı ilə yanaşı Ermənistanın bayrağı və eləcə də Qarabağdakı separatçıların əski parçası da asılıb. Azərbaycanın ərazi bütövlüyünün bütün dünya, o cümlədən Rusiya dövləti tanıyır. Bugün Rus sülh məramlıları da məhz Azərbaycan ərazisində müvəqqəti fəaliyyətlə məşğuldurlar. Azərbaycan ərazi bütövlüyünü nəinki Qarabağ, hətta Ermənistan Başnaziri Nikol Paşinyan da bəyan etdiyi təqdirdə Rusiya sülh məramlı kontingenti hansı haqq hüquqla öz bayrağı ilə birgə Ermənistanın bayrağı asmış kimi qondarma rejimini də əski parçasını dirəkdən asıb. Məgər sülh məramlı kontingenti Moskvaya tabi deyil, əgər elədirsə, bəs onda kim bu hüququ icazəni verib ki, Azərbaycan ərazisində Ermənistanın və qondarma rejimin əski parçasını qaldırsın? Bu ritorik sualların cavabı çoxdan məlumdur. Nəzərə alsaq ki, bugün Brüsseldə Prezident İlham Əliyev Avropa İttifaqı Şurasının rəhbəri Şaril Mişel və Ermənistan Başnaziri arasında sadəcə 6-cı Brüssel formatında görüş keçirilir. O zaman Rusiya tərəfindən bu cür təxribat yönlü addımların hansı səbəbdən atıldığı gün kimi aydındır. Görünən odur ki, Rusiya tərəfi Qarabağdakı müvəqqəti hərbi birləşməsi ilə əlindən gəldiyi qədər çalışır ki, separatizmin bölgədə kökü tamamilə kəsilməsin. Məhz bunun üçün sülh məramlılara qondarma rejim qalıqları arasında revanşizm zəmin yaradan addımlar atmaq barədə tapşırıqlar verildiyi də istisna edilmir. Lakin yaxşı olar ki, həm Ermənistan hakimiyyəti, eləcə də Rusiya tərəfi Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın sülh məramlılarla bağlı son mesajını bir daha xatırlasınlar. Rusiya sülh məramlıları 2025-ci ildə Qarabağdan çıxacaq. Elə buna görə də hamısından yaxşı Qarabağı üzü sulu tərk etmək ən doğru seçim olar. Bunun üçün də Rusiya sülh məramlıları separatçılığı dəstəkləyən bu cür təxribatlara qəti şəkildə şərik olmamalı, missiyalarına uyğun olaraq fəaliyyətlərini göstərilən vaxta qədər davam etsələr daha yaxşı olar. Çünki Azərbaycan heç nəyi unutmur, nə ona qarşı edilən pislikləri, nə də yaxşılığı.